aparıcı İlgiz Əkbər ad gününü İlgizlə İzlə proqramında qeyd edib. Veriliş zamanı müzakirələrə səbəb olan hadisə yaşanıb. Proqrama gələn əməkdar artist Rəhman Rəhmanov İlgizə hədiyə ala bilmədiyini deyib. İlgiz isə ona, sənin adətindir, nə vaxt əli dolu gəlmisən, ürəyi açıq insandır, cavabını verib. Aktör isə, amma cibi dolu gəlmişəm deyib və pul çıxararaq İlgizin cibinə qoyub. Həmin görüntülər sosial şəbəkədə paylaşılaraq tənqid edilib.